her yana. Bugün biz Respublikan Xalq Artisti Ağaxan Məlim Abdullayevi xatırlayacaq. Ağaxan Məlim gördüyü bu mənzildə yaşayır. Salam eləyəm. Ama mən özümə çox böyük borc bilirəm. Belə sənətkarları unutmaq olmaz. Sani kimim ad qaydı bu yerdə qaçım, tez aldı bizdən. Ağaxan Məlim Abdullayevin ailəsindəyik. Böyük oğlu, xoşbəxt. Minəxan. Və hikmət. Allah saxlasın sizi. Qardaşlarım adımdan, ailə adımdan söz minnətdarlığımı bildirirəm. Siz hələ bir gündə gəlmişsiniz ki bizə. Mənim atamdan böyük arzularımdan biri o idi ki, Qarabağ alınsın, Şuşada o öz ifasıyla çıxış eləsin. Allah əsgərlərimizə kömək olsun. Çünki o, orada olan əsgərlərimiz hamımızın balasıdır. Onların bu günləri hamımız onların qardaşlarıyıq. Dualar edirik, bəli. Bəli, yəni ki, gecə və gündüz dualarımız onlarlandır. Yəni, Allah mənim də atama rəhmət eləsin. Nə qədər zabutalı olsaydı da, atadır, yumuşaq tərəfi də var idi, səhvlərimizi keçməyi başarırdı. Bizə düzgün yolla başa salırdı ki, böyüyə hörmət necə olmalıdır, kiçiyə hörmət necə olmalıdır. Bəzən görürsəm, bəzi adamlar səhv salır, hələ başa düşür ki, hələ böyük deyir ki, hələ budur, budur, yox. Axı, kiçiyin də fikri eşidilməlidir. Böyük evladı sizsiniz, xoşbəxt, sonra Minaxandır. Minaxandır. Yox, Orxandır, Orxan işlədir. Aha. Hikmət də soğub eşiyimizdir. Allah səhvəzini bilirəm. Minaxanla daha çox, belə deyək, zarafat edir. Edərdi, belə deyək. Minaxan üçün daha çox keçəcəklər olur. Gizlənmə, bu deyək. Bəli, yəni ki, yani ki hərçörün olmuşam. Həmin sözü yardım olmuşam. Yəni ki, rəmaz, yalnız olmuşam. Yəni, harasıydı, mənə parıdım, mən getirdim. Yəni ki, həmin şey yalnız olmuşam. 6-cı sınıfda oxuyuram. Atam gəldi dalımıza. Yəni ki, bir yerdə işte, dalımıza yerdə götürdü məni. Gələndə və dedi ki, bir dənə sənə üçün ayaqqabı alam. Girdi ayaqqabı dükkanı, burada yuxarıda dükkan var elə bizdən çəkdi. Girdi yerə bir qadın satıcı idi. Dedi ki, biz, qızım biz, 44 razmi ayaqqabı biz bir dənə verdi. Xanım da qaşan bir dənə ayaqqabı seçdi, gördü ki, bu düyün. Götürdü, atam verədi mənə ki, gələcəyim. Qadın belə baxdı ki, biz, axın mənim, oğulursunuz deyirsiniz, yəni uşaqsın. Bir də ha, deyim, mənim özümüzsün, yavru razmi 44. Razmi ölçüyə görə. Bəli, ölçüyə görə, yəni 44 də biz. Mənim bildim, özümüzsünüz. Dedi, yox, oğlumsünüz. Biz, oğlumuz neçədə oxuyur, qarşın soyuq. Atam qayıtdı ki, oğlum 6-da oxuyur. Vay, maşallah, biz bu 10-cu sinifdə oxuyanda neçə gündür? Atam deyir, biz 8-ci sinifdən çıxardacaq. Hələ bir ayaq da qalır da balaca. Böyümür. Sən də Kamal. Əvvəl ifa eləmişsən, Musiqi məktəbində. Amma sonra bu vaxtda görürəm, oxuyursan da. Kaman ifa yenə də mən ifa edirəm. Bülbül adına oteksans Musiqi məktəbində müəllim kimi çalışıram. Milli konsertan iqtadırdan sonra artıq 2 idir. Atan bizdən belə səhətində problem oldu. Necə yoxsa var idi o xəstəlik? Sonra bizdən belə ağırlaşdı. Yox, ümumiyyətlə mənim atamda belə deyək ki, boğazında idi, səhv eləmiş. Xeyr, yox, boğazında deyildi. Mən otamda 2010-cu ilə qədər heç bir belə problem olmayıb, bəli. O, bir dəfə 2009-cu ilə idi, səhvim dedi ki, qulağım hərdən tutulur, bəli. Demiş ki, biz hərdən dirəli bir qulağım tutulur, bəli. Dedim ona ki, biz hərdən bir həkimə müraciət edək. Demişlər ona ki, müraciət etmişdir. Demişlər güya qripdən sonra, belə deyirlərdən, Lordu da deyək ki, o probka kimi əmələ gəlirmiş. Onu yuyub təmizləmişdilər və onun yuyanda zədələmişdilər. Deməli, burundan qulağa gedən onu həkimlə məndən başıb. Bəli, onu zədələmişdilər. Mehriban xanım uzun ömür, can sağlığı versin. Allah onun belə deyək, mən həmişə demişəm, incə sənət xadimlərindən çox görməsin. Çünki o, bir böyük bacı kimi, bir ana kimi, bütün hamının arxasında deyəm, o əlindən gələn bütün köməkləri sənətkarlar üçün eləyir. Bəli, bəli, yəni ki,
O Hedeyim Fondun köməkliyiyle atam əvvəl Türkiyədə müalicəsi, çox uğurlu alındı. Yəni ki, sonra Almanya'ya yolladı atamı. Bu bırım nayesindeki müalicələr gedirdi. O adizə insan görürsən ki, bir bacı xəstəlində bırımı tonda sesdə dəyişikliyi var. Amma sonradan 2014-cü ildə belə deyək ki, bu yenidən xəstəlik baş qaldırdı. Bu dəfə o üzüsən tüfücə evəsi dedilər. Orada baş qaldırdı. Bəli, orada baş qaldırdı. Onu da yenə də bir təhər qabağını aldı. Yani Allahın işidir, vurmam Allaha. Allah rəhmət eləsin. Allah ölənlər bizə rəhmət eləsin. Allah rəhmət eləsin, dəyərli sənətkarımıza. 4 ili tamam olacaq. Bir siz gəlirsən? Bəli, bəli, mütəmadi gəlib ziyarət edirəm.